Akşamınız hayır olsun değerli dostlar. Ben bugün size öz siparişimden ikisini göstereceğim. 78, 878 olan iğne ve 11.767 klaç. Bu klaçlar 24 manataydı. 24 manattan sonra 18 manata, 18 manattan ise indi hal-hazırda 12 manata kadar kıymeti inib. Çok sərfəlidir, çok yaxşıdır. Bunu həm pul qabı kimi də istifadə etmək olar, həm mini çanta kimi istifadə etmək olar. Zamokludur. İçərisinə telefon, pul qabı, kartlar çox rahatlıqla gedir. Əlavə istəyən olsa öz zövqünə görə zəncir çiğinlik qurt da alıb asa bilər. İkinci videom isə bu gözəl eynəkdir. Çoxulun qabın və çoxulun içərisindədir. Çox qəşəng dəmir dizaynlı